Çox sağ olsun Azərbaycan dövləti prezidentimiz. Bizim də borcumuz uşaqlarımızı böyüyüb başa çatdırıb əskəriyə yola salmağa. Allah canlarını sağ eləsin hamısının. Təbrik edirəm övlətlərimizi, onların üstündə duranların hamısını. Bütün Azərbaycan xalqını təbrik edirəm Nəvruz bayramı münasibətilə. Çox gözəl, xoş təsirətlərimiz oldu. Minnətdarım hamınıza. Bayramların təbrik edirəm hamının, salatların. Sağ salamat, başarılı evə qayıtma, Allah onlara can sağlığı versin. Var olsun bizim prezidentimiz ki, belə saldatı var. Gəldik, baxdıq, tanış olduq yeməkləri ilə də, içməkləri ilə də. Çox yaxşı, çox yaxşı, baxırlar, sağ olun. Bir valideyn kimi mən də öz oğlumla fəxr edirəm. Çünki Azərbaycanın belə bir qüdrətli orada sıralarında xidmət edir. Və bildirim ki, bugünkü bu bayramda, Novruz bayramı günündə mən özüm iştirak elədim. Şəxsən cənab nazirin iştirakı ilə, əskərlərin şəraiti ilə tanış oldu. Onların yeməyi ilə, onların şəraiti ilə tanış oldu. Çox şad oldum. Bütün buna görə cənab prezidentə öz təşəkkürümü bildirəm. Mən bir valideyn kimi öz oğlumu və bütün əskərlərin Novruz bayramını münasibətilə təbrik edirəm. Azərbaycan xalqının bayramını təbrik edirəm. Silahlı qüvvələrimizin bayramını təbrik edirəm. Gün o gün olsun, bizim zəfər bayramımız olsun.